Şəhid ailələrinə dövlət qayğısı çərçivəsində daha 86 şəhidin 132 vərəsəsinə 11 min manat məbləğində bir dəfəlik ödəmə veriləcək. Bu barədə CBC açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbov məlumat verib. Bir dəfəlik ödəmə vərəsələrin bank hesablarına köçürüləcək və bu barədə onlara rəsmi bildiriş göndəriləcək. Şəhid hərbi qulluqçulardan və daxili işlər orqanlarından şəhid olmuş əməkdaşlardan ibarət olmaqla 12268 şəhidin vərəsələrinin bir dəfəlik ödəmə almaq hüquqlarının olduğu müəyyən edilib. Onlardan artıq 11877 şəhidin 17690 vərəsəsinin ödəmə ilə təminat işləri aparılıb və şəhidlərin vərəsələrinin bir dəfəlik ödəmə ilə təminatı proqramının icra səviyyəsi bu günə artıq 97%-ə çatıb.